Dünən akşam saatlarında Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri, Qaradağ rayonu Lökbətan qəsəbəsinin ərazisində dəniz sahilində iki nəfərin balıq tutarkən ehtiyatsızlıqdan suya düşərək batmaları barədə məlumat daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, məlumat alındıqdan dərhal sonra Nazirliyin kiçik həcimli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Bakı Dalğıc Axtarış Qrupu axtarışlara cəlb olunub. Havanın qaralması səbəbindən axtarışlar axşam saatlarında müvəqqəti olaraq dayandırılıb. Küləkli hava şəraiti və dənizin dalğalı olması axtarış işlərini çətinləşdirsə də, Nazirliyin Dalğıc Axtarış Qrupu bugün səhər saatlarından etibarən yenidən axtarışlara başlayıb. Eyni zamanda Nazirliyin kiçik həcimli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin hadisə baş vermiş ərazinin yaxınlığındakı sahil məntəqələrində xidmət aparan şəxsi heyəti də axtarışlar aparır. Məlumata görə batan şəxslər Nicat Allahverdiyev və Sübhan Zöhrabovdur. Bildirilir ki, Allahverdiyevin atası Hüseyin Allahverdiyev 1-ci Qarabağ müharibəsində 1993-cü ildə Ağdam qrunda gedən döyüşlərdə şəhid olub. Sübhan Zöhrabov isə vətən müharibəsi qazisidir.